Ombudsman dəvəti ilə Azərbaycandakı cəza çəkmə müəssisəsinə baş çəkməyə gəlmişəm. İlk dəfədir ki, Azərbaycanda cəza çəkmə müəssisəsində oluram. Azadlıqdan məhrum edilmiş qadınların vaxtlarını səmərəli keçirmələrinin şahidi oldum. Onlar həmçinin yeni peşələr, vərdişlər öyrənir. Sonra bu vərdişlərdən istifadə edərək müəyyən məhsullar hazırlayır, onların satışından hətta müəyyən gəlir əldə edirlər. Bütün bunlar doğrudan da sevindirici haldır. Mən hətta xanımların toxuduğu xalçaları gördüm, hazırladığı şirniyyatlardan dadtım. Bugün narıncı rəngli pencək geyməyimin xüsusi bir səbəbi var. Noyabrın 25-i qadın və qızlara qarşı zorakılığın qarşısını alması günü kimi qeyd olunur. Bu rəng də onu simvolizə edir. Ona görə də mənim məhz bugün qadınların cəza çəkdiyi müəssisəyə səfər etməyimin böyük önəmi var.